Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov ilə Ermənistanın Xarici İşlər Naziri arasında görüş baş tutub. Görüşdə ATƏT-in Minsk qrupunun həmsədrləri iştirak ediblər. Xarici İşlər Nazirləri Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll məsələsini müzakirə ediblər. Azərbaycanın keçmiş Xarici İşlər Naziri Tofiq Qasımov vəfat edib. Tofiq Qasımov mühacirətdə dünyasını dəyişib. O, AXC Müsavat hakimiyyəti dövründə Azərbaycanın Xarici İşlər Naziri olub. 82 yaşlı Tofiq Qasımov İsveçrada mühacir həyatı yaşayırdı. Koronavirus təhlükəsi ilə əlaqədar Bakıda xüsusi palatalar ayrılan xəstəxanaların adları açıqlanıb. Səhiyyə Nazirliyindən verilən məlumata görə Elmi Təhqiqat Ağciyər Xəstəlikləri İnstitutu, Kliniki Tibbi Mərkəz və 7 saylı uşaq infeksion xəstəxanasında xüsusi palatalar yaradılıb. Yanvarın 27-sində Bakının Yasamal rayonunda taksi sürücüsü soyğunçuluğun qurbanı olub. Saat 4 radələrində Abbas Mirzə Şərifzadə küçəsində Chevrolet markalı avtomobilin sürücüsü 31 yaşlı Xəqani Səfərov sərnişin kimi avtomobilinə minən 2 naməlum şəxs tərəfindən hücuma məruz qalıb. Hücum edənlərdən biri Səfərovu yumruqla başından vurub, nəticədə o huşunu itirib. Sonradan cinayətkarlar taksi sürücüsünü maşından sürüyüb çıxararaq avtomobilini oğurlayıblar. Faktla bağlı araşdırma aparılır.